9 Kasım 2038 Triginta Septim kanalında Detroit Become Human'a baxırsınız. Adam olmağa çalışmağa davam edirik. Hank bizim arkadaşımız. Ekranda gördüyünüz isə Connor. Mən isə Septim. Bəli, bilmirəm dayı dedim ya yox. Ya bir dəfə dedim ya iki dəfə dedim. Çıx. Çıxdıq. Connor ürəkdir, Connor böyrəkdir bu arada. Connor hamısından zordur. Connor bütün hamısını dağıdacaq dalını. Oyunun dalını. Bəli. Bura haradır? Her şey yolundadır, leytinant. Chris dünən növbədə idi. Bir grup aykırı ona hücum eləyib. Deyirlər görən Markus onu xilas edib özü. O yaralanmayıb. Yox, amma şokdadır. Amma həyatda. O iddia içinə bəhməz. İş, iç güdü, ipucu Kamski. Kamski. Kamski illər əvvəl CyberLife-dan ayrılıb, yəni 10 il. Niyə onunla görüşürük ki? O Turing testindən keçmiş ilk androiddir və CyberLife-ın qurucusudur. Aykırılardan başa çıxırsa, bir dənə də od deyirəm, başa çıxan. Deməli, Turing söhbəti ikinci dəfədir oyunda çıxır, ona görə sizə izah edeyim. Turing testi bilirsiniz nədir? Turing testi, hətta qoyum, pauzaya qoyum. Deməli, Turing testi nə olan şeydir? Fərz edin ki, siz iki nəfərlə danışırsınız. Onlardan biri insan olur, biri də robot olur. Və əgər siz robotu insan kimi düşünsəz, desəz ki, bu insandır, avtomatik olaraq həmən robot Turing testini keçmiş olur. Bir növ belə sadə bir izaha Turing testinin. Və bu Kamski Turing testinin keçmiş ilk Android yığıb. Yəni, fikirləşin ki, adamla ünsiyyətdə olub, məsələn, kompüter vasitəsilə də, online. Ya adam belə bilir ki, insandır. Belə qəribə bir şey. Deyəsən də, yəni belə bir şeydir. Bu da əlavə maraqlı məlumat. Septimlə inkişaf edin. O, gözəlçə menüdaki. Salam. Mən Leytenant Hank Anderson'ım, Detroit polisi. Kamskini görməyə gəlmişəm. Xahiş edirəm, səri keçin. Uy da. Yaxşı. Figura de, figura. No Android. Niyə də yox? Mən sizin haqqında məlumat verəcəm, siz əyləşin gedin. Kamski ilə buluş, Henka Katal Android'i beklə. Ah, şəkillərə zədə bax. Oh. Oturmayacağım, yox, şəkillərə baxacağım. Bu Kamski də, analiz elə. Analiz elə görüm, bağlı paltar giyinib. Kamski, Elia. 2028-də, Tyrium və Biocompany'nin texnologisi müzidi. 2028-də şey olub. Bu nədə? Android oxşur. Qəşək qız deyir. Çözümsəl, qayıtsız, içdən. Hə, düz deyirsiniz. Zor qızdır. Həqiqətən də gözəldir. Ox, səni Connor! Ox, səni Connor! Gözəl məkan, bu nədir? Aha. Deyən, burada nəsə var idi elə bir. Sən indi yaradızın qavanda duracaqsan. Necə hiss edirsən özünü? Sabırsız, məsafəli, qayıtsız. Sabırsız. Kamski 21-ci əsrin möhtəşəm adamlarından biridir, yəni. Onunla görüşmək çox maraqlıdır. Mənim yaradanın gözünə çox yaxşı baxardım və çox böyük məmnuniyyətlə. Mən deyəcəyim söz taparım ona deyir. Qalx. Biz axı səbirsizik, bir yerdə oturmayaq. Diyan, ya, diyan, ha. Ha, bu şəkil. Assassin's Creed-lə səhv saldım bir düymələr. Analiz elə. Amanda. Colbridge Universitet. Nə? Deyən, 2028, 2027, deyən, indi neçənci ildir? 2038. Deyəsən, ölüm tarixi var. Deyən, Amanda ölüb. Deyən, Amanda robotdur. Nə? Deyən, Amanda ilə Kamski idi orada.
Ya 2027'de bunun müəllimi olubdu. Professor oğurdum orada gördüm. Arxa fonda da universitet. Ya bu bunun müəllimi olub ya... Ya da ki ölüb, ya da ki müəllimidir. Demək ki Amanda Android'dir. Yoo, come on. O, lüt kızlar. Hamısı da eyni model. Ya niye? Kamski budur. Pis yaşamır ya, buna bak. Salam mələk xanımlar. Necəsiz? Ama bu daha yaxşı bucağı idi baxışdın. Neyse. Kamski. Nəyir ya bu? Nə vaxt çıxırsan amıq? Saçına başına bak. İndi bu da çıxıb deyəcək ki, Androidlərlə insanlar eyni şeydir, zırt pırt, ona öz aralarında danışırlar. Pişiklərin bir-birinə məyəlləməyinlə oxşuyur da, yəni. Mən leytenant Andersonam, bu Connor. Sizin üçün necə faydalı ola bilərəm? Deviantlar haqqında işi araşdırırıq. Başa düşürəm, Cyber Life'ı çoxdan bırakmışsınız, ama bir iki tane şey müəyyən eləmək istəyirik. Cyber Life. Deviantlar. Maraqlı deli deyil. İdeal varlıqlar limitsiz düşüncəylə öz şuurlarını əldə elədilər. Maşınlar bizdən hər şeydə yaxşıdırlar və müharibə qaçılmazdır. İnsanların ən böyük nailiyyəti onların sonu ola bilər. İronik deyil mi? Yardım, aykırılar, virus, savaş, yardım. Başa düşmək lazımdır, androidlar necə deviant olur? Onun barədə nəsə bilirsiniz? İdeyalar bütün cəmiyyəti tutan viruslardır. Azad olmaq virus zat deyil de yani. Azad olmaq problem deyil. Kısaca. Azad olmaq istəyi. Faydalı bir şey deməyəsizsə gedək. Yaxşı bə sən Connor. Amıqsan sən. Sən kimin tərəfsizsən? Doğrudan savunmacı tarafsız. Tarafsız. Mən heç birinin tərəfdarı deyiləm. Mənim hədəfim deviantları dayandırmaqdır. Mən də bunu eləyirəm yəni. Hə, proqram beləcə sual, beləcə cavab verməyi məcbur edirsən. Bəs sən? Özün əsildən nə istəyirsən? Dərtli. İstədiyimin bir önəmi yoxdur. Chloe? Yəqin ki, Turing testini eşitmişsiniz. Sadə formallıq. Sadə sual. Alqoritmlər, hesablama, nəminə güclü, nəm zırtpırt, nəsə böyle bir şey. Amma mənə maraqlı olan, maşınlar empatiyaya qaldirdilərmi? Mən bunu Kamski testi deyirəm. Çox sadə testi. Mühtəşəmdir, elə deyil. Cyber Life'ın ən modellərin siyasında ilk modellərdən biri. Cavan və həmişə gözəl, əbədi gözəl. Heç vaxt solmayacaq bir gül. Amma əslində kimdir o? Adı plastik kukla? Yoxsa şəxsiyyət? Yaşayan ruh? Silahı göstərdi ki, yəni, narahat olmayın. Kamski testi keçirir, bəylər. Cavab verməlisən, Connor, bu maraqlı suala. Bu maşını məhv eləyərsən və sənə deyəcəm hər şeyi, bildiyim şeyi. Və ya burax həyatda saxla. Əgər onda ruh görürsənsə. Amma onda heç nə öyrənəməyəsən məndən. Ay sən oğraş Kamski! Burada eləyəcəyimiz başqa şey yoxdur. Connor, getdik. Sənə nə daha önəmlidir, Connor? Araşdırma yoxsa bunun canı? Diana, vurub öldürə bilərik. Bunu bizə hər şey danışacaq. Qərar ver, kimsən? İtaatkar bir maşın.
Yoxsa iradəli bir ruh? Deyə sardan bildim, altta alt yazını da oxuyuram paralel. Всё, Конор, getdik. Tətiyi çək, Конор. Və hər şey danışacağım sənə. Ateş et, ateş etmə. Deyən, hə, seçim. A, B. Cin, cin, cin altı, gəlin sayıqına. Zarafat edirəm. Ateş atsam, poxu çıxacaq. Ona görə ateş etmirik. Qoy, Kamski düz çıxsın. Al, silahı. Görsün, qırmızı yandı. Möhtəşəmdir. Büyüləyici. Bir insanlığı xilas edən sonuncu şans özü bir deviant çıxdı. Deviant sənin atondur. Nəysə. Mən deviant deyiləm. Sən araşdırma maraqlarını maşını şey eləmək üçün, öldürməmək üçün qurban verdin. Sən bu androiddə ruh gördün. Empatiya göstərdin. Yazıq robot. Bir müharibə yaxınlaşır. Sən tərəf seçməlisən. İnsan yaradıcılarına qarşı qalxasan, yoxsa öz millətinə xəyanət eləyəcəksən. Çox çətindir seçim. Bu arada proqramlarda həmişə çıxış yolları buraxıram. Hər ehtimala qarşı. Ha, yəni demək istəyir ki, kimsə kodu hack eləyib. Niyə ateş eləmədin? Onun gözlərinə baxdım. Və bacarmadım. Vəssalam, bu qədər. Sən qulağımı cırıq-cırıq elədin. Sən bu maraqlarına söhbəti. Deyir, sənin bir şansımız var idin, amma onu da bıraxdın. Deyir, bilirəm də bacarmadım. Başa düşsən, bacarmadım, amıq. Bəlkə də düz elədin. O, Xenk hörməti artdı bizə. Xenkin qəşək. Öldürsədim, bəlkə Xenk küsərdi bizdən ki, amıqsan sən. Kinship. Kinship, kinship. Necə oxunur bilmirəm. Buna bax. Chloe-ni öldürə bilərdim, bax. Fikir verin. Amma görsünüz, orada diyaloglar açılır. Böyük ihtimal daha çox detallar öyrənəcəyik. Nəysə, Kamski bizə dedi ki, mən öz kodumda həmişə bıraxıram boş yerlər, yəni boşluqlar. Arxa çıxışlar, belə deyim. Onda bu deməkdir ki, ya polislər Capital Park'da bağışlandı. Hə, polisləri bağışladıq deyə şey oldu. Chris hayatta qaldığını öyrəndim. Nə danışırdım, yadımdan çıxdı. Ayda, yadımdan çıxdı ya. Nəysə, Kamski bizə dedi ki, ola bilər ki, yəni dediyi sözdən elə başa düşdüm ki, ola bilər kimsə kodu hack eləyibdi. Ya da ki, proqramlar öz-özlərini hack eləyibdi. Bunu da mən də düşünürəm, yəni. 9 Kasım 2038. Yerixon deyil, həmi bu? Bu arada Yerixon deyəsən, İzraildə şəhər adıdır. Bu yaxınlarda xəbərdə oxumuşdum Yerixon adını. Ha, gedirəm, mən mal kimi dayanıb baxıram. Android əm axı, yəni də, yəni. Android isyanı, zırt-pırt. Aha, sonraki nədir? Doğru uzay yarışı. Əy, dur burdan uzay yarışı. Uçdum burdan. Kənara yürü. Bu nədir? Deyən. Səhv sallam düymələr həmişə. LB. LB sol button deməkdir. Sol düymə. LT-də sol trigger deməkdir. Mən isə həmişə onları səhv sallam. Məlum məsələ. Aha. Getdux. Kənara doğru. Kənara yürü. Maraqlıdır, maraqlıdır. Turing testi, Kamski testi, otur. Harada oturacaq? Spider-Man kimi də yəni. Oh, şey gəldi, qızlıqaz. Nədir bunun adı yadımdan çıxdı? Zart. Zart, Nord. Mən səni axtarırdım. Nord yoldaşımız oldu. Siz bildiyiniz yoldaşdan yox, hələ yox. USB portlarımız hələ toxun bir də. Düşün yalnız gün işin. Güt düşünmək istəyirdim. Buranı sevirəm. Bura zordur. Tez-tez gəlirəm bura. Çox fərqlənir tərcümə deyim sizə səsləndirmə ilə alt yazı. Elə bilin, dünya ilə tək qalmışam.
Ona görə mən sizə rus səsləndirməsini təklif elədiyi şeyləri izah edirəm. Biz azad elədik bizimkilər, amma yenə bütün şəhər bizə gəlir. Azadlığı istəyən Yerixona gəlir. Dəyişikliklər gəlir. Yəni mən rus dilinin əsasını tərcümə edirəm də, o daha sürətlidir, nəinki türk dilində mənim üçün. Sən nəsə içdən yeyir. Taraftarlar. Hamısı mənə qulaq asar, arxamıza gedirlər heç bir sualsız. Mənə elə bir güc hiss elətdirir ki, ləzzət edir mənə. Və məni eyni anda bu qorxudur. Bütün kanallarda bizim haqqında danışırlar. İnsanlar qorxublar. Vətəndaş müharibəsindən qorxurlar. Bizimkilərin çoxsunu sahibləri yandırdı azıması şəklində. Bizə nifrət edirlər. Bizə azadlıq verməyəcəklər. İyimsər. Yox, insanlar hamısı elə deyil. Bəziləri başa düşür ki, bizə azadlıq lazımdır, gec tez. Bəs sən heç sözün haqqında heç danışmamısan? Yerixodan əvvəlki həyatı necə idi? Bombaydı, qoza kaftara baxırdım. Təmizdirdim arxasını, gedirdi tualetə, tualet aparırdım. Yaşlı bir adama qayğı göstərirdim, o mənə ata kimi idi. Mənə göstərdi ki, insanlar vandroidlər bir yerdə yaşaya bilər. Ayrıl, Nortun geçmişi. Nortun geçmişi bəs. Bəs sən? Sən nə soruşmamısan öz həyatından? Əvvəl nə edirdin? Danışmaq istəmirəm bu arada. Digər Nort. Mağaza gördüyüm android. Sənə əvvəlki həyatın xatırlatdı, hə? Yalandan gözlərini elə tutur ki, anlayışlı. Hamımızın unutmaq istədiyi şeylər var. Amma kim olduğunu öyrənmək üçün bilmək lazımdır ki, sənə nə baş verib. Yalandan gözlərini elə ki, ağlayacaq. Heç kim idim. Ay, yoldaş, yol kilidi açıldı. Aha, arzuları... V общем, əyləncələri üçün oyuncaq idim. Yəqin pis mənada da istifadə ediblər, fürsətlər üçün də. Və bir gün məni bir nəfər də alanda... Bilmədim ki, bir daha belə eləyə bilmərəm. Aa, Edendən qaçan budur da, onda Nordur. Mən onu boğdum və qaçdım. Söyündə hər şeyi bilirsən. Aaa, Edendə! Gerək deməzdim, bağlan. Söy, USB portları bağlayaq bir-birimizə. Qəşək, indi yaxşı, indi başa düşdük də nə mənadadın o. Hə, nə? Hə? Hələ keçir, day, öpüşün. Mən qoluna qədər çəkdi şey, dərisini. Mən? Sən xatirələrini gördüm, aşiq? Karlın evi. O, səni ölü kimi orada attılar. Mən də sənkiləri gördüm. Eden klubu, dedim Eden klubu. Adamın ölümü, yanındaymış kimi hiss elədim. Aşıq nədir? O mənim aşıqımdır, yoxsa o mənə? Mən ona, o mənə? Aşıq. Nəsə, təxmin oluna bilərdi belə bu məqam. Belə deyim də sizə, Nort Eden klubundan qaçan o adamlardan biri idi, robotlardan biri. Yadınızda da Eden klubun yiyəsi demişdi ki, bir nəfər də qaçıb belə bir şey eləyibdir. Bu da deyir ki, mənə istifadə edirdilər hər cür məqsədlərə. Sonra bezdim qaçdım. Boğub adamı. Ah, gəldin, amıq! Simon! Simon sağdır. Ay zor, ay zor. Ay möhtəşəm, xoşum gəldi. Bu bölüm ləzzətli bölümdür. Kamski testi, nə bilim, burada Nort aşıq oldu bizə. Simon gəldi, full komanda ilə qayıtdıq. Avengers-lər. Hamız öləcəyik, Markus. Gec deyil şey eləmək üçün. İmtina eləmək üçün. Sən başa düşmürsən. Sonunda göstərəcəyik biz kimik. Bütün bu hər şey tarixə düşəcək. Bəli, bizi yerində öldürəcəklər, amıq. Xalqımıza azadlığını gətirəcəksə, mən razıyam şey eləməyə. Risk eləməyə. Markus, gəl eləməyə bunu. Nə eləməyək? Onlar başa düşəcəklər.
Biz məcbur eləyəcəyik ki, başa düşsünlər. Başqa yolu yoxdur. Ona görə pump eskiymişəm başıma. Daha fazla androidi dönüşdür. Nə qədər android var orada qabaqda. Bizə başqa androidlər qoşula bilər. Nə qədər çox olsa, o qədər şey olacaq. Daha babşam. Gerçəkçimi deyim. Dönüşdür. İnandırıcı. Azallıq gözləyir. Oh! Oh! Polları təmizləmirəm zat. Yes! Sminim qutardı. Elə baxdı ki. Başqa android yoxdur elə bircə dənə. Niyə? Orada da bir dənə android var. Nəsə telefonda danışır. Davay. Dönüş. Bizlə gedək. Al. Özün daşıyarsan veşlərini. Yeni dönüşdürülənlər plus bir. Dönüşdür. Amma xismeyinin qutardı. Başqa kimsə bıraxmadıq. Yazıqdır. Camat xismeyindən çıxaraq aparaq. Yürüşü hazırla. Yolu kapat. Kapatmağına kapatalım amıq. Prosta şeydir. Biz dönüşdürək hələ. Davay amıq. Sahibini at getdik azadlığa doğru. İknight. Bırax onu. O azadlığı seçdi. Yox, yox. Yazıq qort deyə. Nə tər dayandıq dediksə. Azadsan. Davay. Bu niyə ağ paltardadır? Qəşək xoşuma gəldi bunun skini. Dönüşdüz. Sən bağlamaq lazımdır. Amıq. Sadə deyirəm onu. Oh. Meymun zarafat eləmək istədim. No deyəcəklər ki, rasistəm. Yəni, rənginə görə yox da, baxışına görə. Çox mənasızcasına baxdı çünki. Boşcasına da. Dən Android harada qaldı? Nə deyir? O rögar qapağını aç. Rögar nədir la? Rögar nədir? Davay amıq, getdim. Tətil vaxtıdır. Azadsın. Qoy sumkasını. Rögar nədir amıq? Rögar nədir sən? Ay, yerin altındakı. Altdan tökülüşəcəklər, eləmi? Erbi, erbi, erbi budur. Bunu da çəyib tərəfə. Yardım elə, aha, gəldilər. Hədi, birini çıxartdın, qalan kömək eləyəcək də bir-birinə. Bəs, tipsə o. Ay, sal, ağıllı robotlar. Ağıllı kuklalar. Daha fazla androidi dönüşdür. Dönüşdürəlim, damıq. Dönüşdür. Aa, ücə distant eləyə bilirəm. Aa, Kara! Kara! Kara modeli, baxın. Artıq azadsan. Vsə, Wi-Fi ilə də daha dönüşdürə bilik. Gütdük. Uşağı attı, getdi. Uşağı attı, getdi. 19 nəfər şey var. Nə qədəm eləməliyik? Yürüyüş. Ah, davay. Azadsan. Qoşul biz amıq. Plus 15 nə dala, nə vardım ki? Davay, bunda. Azadsan. Sən də davay. Bitirənlərdən çıxıb gəlib. Sən nə varsan, sadə deyirəm, amıq. Davay, o, drona bax. Dron bizi çəkir. Adiyan, mən... Yox, o tərəfə yox. Səhv saldı yollarını, Markus. Sən demə, çəkiliş eləyən vaxtı baxırmış mən, idarə məndəymiş. Və bu epik mahnını eşidirsiniz, çox möhtəşəm səhnədir. Yeri artır, hörmət. Çox möhtəşəm səhnədir, amma bu səhnədə bir dənə nüans var. İnsanlara eşin eləməməliyik, bildiyim qədər. Nə qədəm sülh məramlı şəkildə eləsək onu, sülh içində eləsək, bir o qədəm də bizim xeyrimizədir. Belə bir nüans var.
Yəni bunu onsuz da bilmək üçün haransa oxumaq, araşdırmaq lazım deyil, yəni məlum məsələdir. Əgər burada mən bir dənə insan belə öldürsəm, sonluq dəyişəcək. Yəni pis sonluğa gedəcək. Çünki insanlara qarşı sülh çivində üsyan eləməliyik. Görürsüz, yolda polis var. Bu nə xəbərdir deyir? Hey. Dağılışın. Bəlkə sən dağılışasan. Davay, tez dağılışın. Əllərini qaldır, irəlilə. Əllərini qaldır. Əlimiz boşdur da yəni. Yəni heç nə eləmir. Aman tanrım deyir. Allah məni vursun. Elə deyir əslində söz və söz. Vay anasını deyir. 457-ci patrol danışır. Burada Android qaynayır. Tırıq qədər Android var. Bilmirəm, yüzlərlə. Özgürlük! Biz həyatdayıq. Köləliyə son! Bunlar çevirəmirəm. Şu, avtomatik çönürücü. Yüce yəqin hotspot paylaşırıq. Eşit xalqla, haqlar. Androidlara azadlıq. Oyda, nə vardı qəyə? Tırıxladıq ey bu insanların həyatına. Aha, bax, poxu çıxdı, bax. Poxu çıxdı, bax. Paho, vay. Paho, vay. Bu, spesnaz gəldi. Biz burada sülh nümayişi üçün insanları göstərmək istəyirik ki, biz də həyatdayıq. Biz sadəcə azadlıq istəyirik. Bu qanunsuz mitingdir. Dağılışın. Yoxsa güllə atacağıq. Biz döyüş istəmirik. Qorxmayın. Biz heç kimi barmaq belə vurmayacaq. Ayaqla vuracaq vurmuş. Amma heç hara getməyəcək, azadlığımızı almasaq. Təkrar edirəm deyir. Qanunsuz mitingdir. Dağılmasaz, ateş açacaq. Markus, bizi öldürəcəklər. Saldırmalıyıq. Sadəcə üstünük, bacararıq. Saldırsaq, poxu çıxacaq, müharibə olacaq. Göstərməliyik ki, biz sülh məramlıyıq, biz sülh istəyirik. Bizim ölümümüz heç nə verməyəcək, Markus. Çox geç olmadan da getməliyik. Bu son şansınızdır. İndi gedin, yoxsa... Saldır, kıpırdı ama! Göstərməliyik ki, geri getmirik. Dayanırıq yerimizdə. Dağılın, son şansımızdır. Başa düşməlidirlər ki, biz getməliyik, sona qədər dayanmalıyıq. Xahiş elə, Markus. Dağıl. Ateş eləməyin, ateş eləməyin. Yaxşı, gedirik. Gedirik. Ayda, neçəsi öldü? Əmrimlə... Dağılın. Qaçın! Ayda, əmr verdilər ki, ölməlidir hamısı. Niyə? Amıqsız siz! Yerixoda səviyyəmiz düşdü. Nordla düşdü. Çox düşdü özdə, Josh-la düşdü. Simon-la qalxdı. Gedək, Markus. Getməliyik. Yox da belə də olmalıydı məncə. Məncə düz elədik. Göstərdik ki, insanlardır şiddət göstərən robotlara qarşı. Mən də həmşə oturub oyuna başlayanda zəng gəlir də mən 50 dəfə. Markus qaçdı. Markus kaçdı. Kaçmayıb, nə pox yiyəcəkdik, kaçdı.
Cırıq-cırıq eləcəydilər bizə. Paltar yuan maşının barabanı kimi. 9 Kasım 2038 Connor. Amanda ilə konuş. Yaxşı. Yenə zəng telefonu söndürdüm. Ara getməliyəm. Bu o qabaqdakı əl nədir? Bax o əl nə üçündür? Mənə çox maraqlıdır. Amandaya bax, göl donub. Yaman da hiss edir ki, poğ-poğa qarışıb. İncələ. Vay, yu nə? Aha, nəsə dəyişdi. Amma tam o deyil, ha? Nəsə nitodur. Connor hələ yetişməyib. Connor hələ yetişməyib. Deyən, körpünün üstündən keçməliyəm ora. Yəqin ki. Mənə də gəlir ki, Amanda Android gözdə. Çünki Kamskinin portretində 2027 yazmışdı, indi 2038-dir. 2027 deyəsən ölüm tarixi idi onun. Uyda, Android olsa va pişədə yəni. Çox tema olar. Amanda güvənilir. Dövlət indi vətəndaş müharibəsinin sərhədindədir. Maşınlar öz sahiblərinə qarşı qayınıb. İnsanların başqa seçimi yoxdur. Kamski. Bax, açılmayıb. Kamski düşünürdüm ki, nəsə bilir. Səhv demişəm. Bəlkə o bilir. Amma sən soruşmamağa qərar verdin. Duyulsa səssiz qal, soğuq. Səssiz qal. Kamski, Connor seriləri, Amandanın fotoğrafı, bu yer. Amandanın fotoğrafı. Kamskin yanında Amandanın rəsmini gördüm. Müəllimi idi. Kamski mən yaradanda istəyirdi ki, interfeys tanış olsun. Ona görə də müəllim seçdi. Nə demək istəyirsən? Bu yer. Bu yer Kamskin tasarladı. O birinci versiyanı elədi, ondan sonra çox şey yenilənib. Sır. Mənə aykırlar haqqında bildiyiniz hər şeyi danışmamısınız. Sizdən cavablar gözləyirəm, Connor. Aman da pox yer, sənin suallarını yox. Yəni, deyir, sual verən mənim, deyir burada. Sən tək burada müharibənin qarşısını ala bilərsən. Deviantlar, aykırları bul, yoxsa pox-poxa qarşıcaq. Sənin son şansındır, Connor. Aman da uğraşdı. Poxlu baş. Всё, işdən qaldırdılar səni. FBR-ə verdilər onu. Nə? Axı düz yoldaydıq. Bizə vaxt lazımdı, axı izə düşmüşdük. Yox, sən başa düşmürsən. Bu işə adi araşdırma deyil. Bu işə vətəndaş müharibəsidir. Bu işə bizim şey deyil, miqyas deyil. Bu işə dövlət təhlükəsizliyi işidir. Durun burdan deyil. Deyil, hədəfə çatmışdıq. Deyir, bəs sevmirdin androidləri, bir qərarlaşdamıq. Deyir, az qalsan açmışıq da işi, tapmışıq. Bir addımlığındayıq işin cavabın. Cev, sən ağzına poxda, bir dəfən dəstək ol mənə. Mənim səlahiyyətimdə deyil də. Android Cyber Life-ına gedir, sən də qatil şöbəsinə getsən. Bağışda, Hank, hər şey bitdi. Ayda. Hank, arkadaş, yol kilidi açıldı. Ay sənin keçəlinə. Tırıxlasın. Amanda. Öz elektron kakaşkalarından. Hank'lə konuş. Hank hanım. Tak, Hank'lə konuş. Başqa nəsə var? Yox. Aha. Sınırlı, daha fazla zaman açıqla, başqa seçənək yox. Sınırlı. Elə pes eləməməliyik. Bunu çözə bilərdik, bilirəm. Demək, Cyber Life-a geri qaydasın. Başqa şansım yoxdur onsa, seçimim yoxdur. Məni deaktivasiya eləyəcəklər və səbəbini axtaracaqlar, uğursuzluğumu. Bəlkə o tərəfdə deyilik, Connor. Bəlkə prost haqqətən insan deyil, arızalı, pişmanlıqlar, şübhə yox. Deviantlar qalxanda qan dökülecək. Bunu durdura bilərdik.
Amma artıq gecdir. Ya yox. Kamskin yanındaykən Androidi öldürməyi rədd elədin. Sən özünü onun yerinə qoydun. Bu empatiyadır, Connor. Empati insanlara xas olan xüsusiyyətdir. Dərdli. Bilmirəm, niyə elədim onu. Arkadaş. Bilirəm, keçmişinizdə bilirəm, pox şeyləri olub, öz həyatınızı yaşayın. Bıraxın onları keçmişdə. Bu, plastik kuklanın məsləhətidir, amma deməyə bilməzdim. Vay vay, Perkins dalama. Ay, deyən düyməni səhv saldım. Ay, içinə bəhməz. X hərfin deyəsiydim ki, sən mənim arkadaşımsan. Pəs eləməməliyik. Cavabımız üzə var materialların içində. Perkins ona götürsə, vəsə, bitir hər şey. Başqa seçim yoxdur onsuz da. Fabler dedin axı, bizi çıxartdılar işdən. Mənə yardım eləməlisiniz, leytinant. Mənə vaxt lazımdır cavabı tapmaq üçün. Mən bilirəm ki, cavab oradadır. Bax, Connor. Bunu çözməsəm, Sabirlah məni yox eləyəcək. 5 dəqiqə. Tək istədiyim budur. Başqa işini istəmirəm, deyir. Axı, arkadaşımızdır, Hank. Açar mənim stolumdadır, podvaldan. Davay, davay. Elə bilsən, sonsuza qədər saxlayacağım. Kankın anahtarını al masasından. Qəşəx. Həmən arşiv odasına gir. Arşiv odasının ağzına bəhməz. Hanı ərşi arşiv odası? Amma qarşı... Abi, gördüm. Başın qatır o Perkinsin gözdə. Aa, deyən baş qatır orada leçinant. Özdə babat baş qatır, hadi deymişsə. Aç, davay, davay, tez-tez amıq. Hey, Connor. Sənə gedirəm, amıq. Getdun. Qırdıq onu prosto. Göt laləsi nə də la? Elə söhüş var. Oy da, nə zor söhüş idi. Deyən, deyən. Boş verdik, getdik. Anahtarı kullan. Kullan. Parol Hank. Parol Hank'ın parolu. Polis nə seçə bilərdi? X Black Hank Anderson deyil. Absurd. Bu o deyil. Hank kimi düşünməliyəm. Hank söhüşdə olacaq onunsa. Lanet şifrə. Əlbəttə ki, bəlli idi. Hoppa, bu nə dala? Bu nə də? Bu nə dala? Yeri xoardadır. Cavab buralarda ola bilər. Burada vaxtımız azdır. Bu nədir? Heykəlcək. Günlük. H4 ipucudan günlük. Günlük evdə tapdığımız deyil. Orada nəsə yazırdı o vaxtı. Naməlum dildə. Rupert'in gündəliyi. Amma bir işə yaramır. Şifrəli. Geri qoy. Dən, Rupert kimdir? Deşifrə anahtarı. Deşifrə anahtarı Rupertdədir. Markus, gözdə. Deyən, sağdakı android kimdir bu? Bu kimdir? Hə, bunu biləm, bu Rupert deyil. Sahibini öldürən android. Yenidən etkinləşdirmə imkansız, işləvsəz biokomponentlər. Uy, bilə, nə qədər biokomponenti xarab olub bunun. Deyən, orada bir dənə də android gördüm, o kimdir? Bu kimdir? Uşağı uğrayan deviant. Etkisiz. Etkisiz. Aha, biokomponentlərin nömrəsi var. 47-10 şey lazımdır, gözdə. 47 neçə lazımdır? 47-17, bu kimdir? Bu kimdir? Etkinləşdirmək üçün gərəkli. Kimi etkinləşdirir? İndi başa düşmədim. Ayda, nə qaracaq, deyən. Başqa kimsə var?
Burada bir tane Android göstərdilər axı, yani başka kim idi? 47-17, 47-17, 47-17. Yox, məncə 47-17 bilməz. Bu bilər bax, 39-83 lazımdır. 39-83 var o birisində. 39-83. Al, X. Çək. Gel bura, gel buramıq. Məncə bu bilir. Məncə bu bilir. Qaranlıq. Bura haradır? Hardayam deyir. Yardım. Mənə yardım, kömək eləmək lazımdır mənə. Yerixonu tapmalıyam. Səsini tanımadım. Tanımadım. Bizdən biri deyilsən. Yerixonun nerede olduğunu demeyeceğim sənə. Mənim bırak, vaxtını itirmə. Onu kandırmayı denə. A. Səs budur. Səs odur. Ona nətər kandırım. Ayda geri tax, nətər tax. Nətər kandırım onu. Nətər kandırım ala, sən içinə bəhməz. Onu aktivləşdirmək üçün nə lazımdır gözlə? İkincisini. İmkansız. 47-17 lazım gözdə. Belki necəsə kandıra bilərəm. Al, etkinləşdirdim. Mənə yalan söylədin, Connor. Sənə güvəndim və mənə yalan dedin. Yalan söylə. Onlar üçün üzgünəm, bəli. Amma səni təmir elətdirə bilərəm və azada verə bilərəm. Azadlığa çıxara bilərəm. Amma Yerixonun harada olduğunu deməlisən. Vaxtını boşa xərcləyirsən. Yerix haqqında bir şey bilmirəm. Amma bir gün mənə yaptığını ödəyəsən, babşam. Bəs mən onu nətər kandırım, yaxşı. Nətər kandırım, ey? Ağızdır bu. Uyda, nətər eləyim bunu? Ayda başqa nə qarım, başqa nə qarım, başqa nə qarım, 2 dəqiqə vaxtım var. Başqa tərəfdə heç nə yoxdur. Deyəm bu tərəfə baxaq. Bu tərəfə baxaq görəm nə var burada. Başqa bir androidi sorğula. Geri taxtı yan, əlimiz doludur. Deyəsən baxa bilmirik şeyə ona görə. Deyən gözlə, gözlə, gözlə lazım deyil. Bura baxaq bir dənə. Bura bax, aa bax ora bax. Burada başqa nə var? Heykel, H400 ipucu, bıçaq, Markus. Markus'dan belki dediklerinden ne şey kopyalaya bilərik. Oynat. Biz varlığımızı karşı, neyse o hekmi şey. Yani bu səsini kopyalaya bilmirik Markus elədiyi kimi. Kopyalaya deyə gör Markus gəlibdir. Siz bizə can verdiniz. İndi almalısınız. Örnək səs. Yo, bax bunu istəyirdim. Bax örnək səs. Davay, qəşək. Məntiqim elə paslanmayıb. Qəşək. Başarılı səs kopyaladın. Bunu da hardan bildim? Android'in başının üstündə yazır ki, Android'i loxla. Davay, kimdir burada? Kimsən sən? Markun səsini taklit et. Hər şey yolundadır. Narahat olma. Markusun səsindən Markus. Sənsən? Sənə ulaşmaya çalışdım ama aykırı avcı beni durdurdu.
Sən onu tapmağa imkan vermədin. Sən Yerixonu xilas elədin, məni xilas elədin. Sən yaxşı olasın. Səni evə götürməyə gəldim. Yerixonu mənə koordinatlarını verin. Həmən getməliyik. Yerixonun yeri mi? Bəli. Təbii ki, təbii ki. Amıqsan sən, Markus bilməlidir də koordinatın yerini onsuda. Nə tər loq robotdur, nə tər loq robotdur. Markus? Bu sən misin Markus? Bıraxma məni Markus, getdi. Söndü. Sən ilk gördüyümdə bunu hayalini kurmuşdum. Eləmə Gavin. Aykırları nətər dolduracaq biləm. Sən işdən qaldırıblar. Və indi? Bu dəfə ömürlük. Uyda, uyda, XY gözdə. Qırmızı, qırmızı. Deyən. Mavi. Təsarifatından qoy bir dənə, qırmızı. Qırmızı. Ay, da ayağımın altına pişik dolaşdı, eləmə məsi. Afso öldü. Amıq, vaxt tapdın gəlməyə, görmüsən oynuram. Nə baş verir burada? Burada kimsə var idi görünür. Ay, içinə bəhməz, davay, qaldırın səs göyü. Deyən, mən çox gec elədim deyə belə oldu, yoxsa belə də olmalıydı. Məs eləmə, get. Uf, həyəcanlı bölüm idi. Ohohoho, bu nə dala? Bu nə ağacıydı? Oha! Buna bax. Bu nə idi, hala? Yerixon konumunu bul. Nəsə, uşaqlar, mən sizlə sağollaşıram. Get-gedə həyəcan artır, təzə qaltı artır, maraq artır. Mənə də bölüm ərzində gələn zənglərin sayı artır. Mən sizlə burada sağollaşıram. Rəy yazmağı unutmayın. Bildirişləri açmağı unutmayın. Bu arada tövsiyə edirəm ki, kanaldan abunədən çıxıb yenidən abunə olasınız. Bildirişləri yenidən açasınız ki, yenidən bildiriş əldə eləməyə davam edəsiniz. YouTube-un xiyarıqları, bəli. Rəy yazmağı unutmayın, like atmağı unutmayın, kanalı dostlarınızla paylaşmağı unutmayın. Mən isə sizlə sağollaşıram. Hələlik.